bax buradır. Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yox. Bir dənə də bina qoymuş. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar hamısı sökülür. Düşmən tərəfindən cavab verəcəklər. Beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Mən demişəm, bir də demək istəyirəm ki, beynəlxalq qruplar gələcək, ekspertlər gələcək. Bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və onlara qarşı təzminat davası açılacaq. Və bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verəcək. Onlar hesab edirlər ki, bu dağıdıqlardan sonra